Kompüter grafikasından 3.4'ten kimin səhvi var desin? 3.4'ten. 3. 3. Üçüncü sual. Bu texniki səhv gəlir burada. Üç vurulsundu bunların hamısı. Hamısı vurulsun deməkdir. Bu belə. Daha sonra gəldik. High kalori rejimində olan təsvir true kalori rejimə keçdikdə həcmi 3 kilobit artmışdır. Təsvirin nöqtə sayını tapın. Nöqtə sayını tapın. İndi ilk öncə hələ biz həcmi tapaq. Daha sonra nöqtə sayını taparıq. High kalori neçə bitdir Nihat? 16. 16. Mənim kompüterimin səsi azdır yoxsa nadan səsim zəif gəlir. 16 bitdi. Yaxşı, Turukayla nə qədərdir? 24. 24. Ay sağ ol, 24 bitdi. İndi baxaq. Deməli 16 16 bit olanda həcmi bilmirdim. X qoyuram. Ama Turukaya 24 bit olanda, 24 bit olanda deyir həcim 3 kilobit artmışdır. Yəni X'in üzerine 3 kilobit gelsem ödeyer, alınar. Ha. Ne şuala? Bir dənə diqqət eləyək. Deməli, high kalori rejimində həcmi bilmirdim. Ama Turukaya rejiminə keçəndə artıq həcim 3 kilobit artmışdır. İndi baxaq görək həcmi hesablayaq görək nə var nə yox. Adi tənasüblə bunu həll eləsəm. Gəlin baxaq. 24x bərabərdir 16x üstə gələk. 16'nı da vursam 3 vurulsun 16. Bu bitdi. Bu isə kilo bitdi. Uşaqlar gəlin bu Altı. kilonu da bayta nə deyə bitə keçirtsək. Mən bir dənə də burada 210'a vurmalıyam da, düzdür mü? 210'a. Bakın, koyun burada kənarda yazın. 3 kilo bitdən bitə keçirəm birbaşa. Bitə keçirəmsə, bak bitdən bitə keçirəm. Gələcəm, bak bu kilonun yerine 210 koyacağım. O da olacaq 3 vurulsun 210. Yəni 3072. Hələ ki el hilə olduğu kimi saxlayıram. 216 vurulsun 3 yazmışam, vurulsun 210. Başa düşdün 210 hardan gəldi? Aynen. Aha. 16'ın da elə 204 kimi yazdım burada. Olduğu kimi yazdım. Elə 16 mötərizə xaricdən çıxsam bəs eləyir. Hiç yazmıram, ehtiyac deyil. Gəldim yazıram. 24x bərabərdir. Hər ikisindən də 16'ını mötərizə xaricinə çıxardıram. 16, yox 16'ını çıxarda bilmirəm. 16 keçəcək bu tərəfə. Hı-hı. 24 çıxılsın 16x bərabərdir. 3 vurulsun 2 üstü 4. O da vurulsun 2 üstü 10. 24'ten 16 çıxanda qalır 8x. 8x bərabərdir. 3 vurulsun 2 üstü 14. 8 ilə 2 üstü 3 deməkdir de. 2 üstü 3 ilə 2 üstü 14 ixtisar gedər. Burada x-in qalar 3 vurulsun 2 üstü 11. 3 vurulsun 2 üstü 11. Bu mənim həcmimdir. Yəni də öz de mən bu həcmi bitlə tapdım. Bitlə tapdım. İndi gəlin biz bu biti biraz kilo bitə keçirdək. Muhara getdim. Kilo bitə keçirdək, həcmi düzəldək. Aha, kilo bitten kilo bite geçen de 2 üstü 10'a bölürüm. Bunlar ihtisar geçse burada kalacak 2. 3 vurulsun 2. O elədi 6 kilo bit. Deməli həcmim ne kadar olub? 6 kilo bit. 16 bit olanda həcmim olub 6 kilo bit. Düsturumuz vardı. Şagülü nöqtə.
Vurulsun üfüqi nöqtə. O da vurulsun bir pikselin yaddaşda tutduğu yer bərabərdir həcm. İndi həcmi tapdım ki 6 kilo bitdi. 6 kilo bitdi. Bir pikselimin yaddaşda tutduğu yer de nə qədər idi? 16 bit idi. Baxın, 16 bit idi. 16 bit. Şaqülü və üfüqi nöqtəmin də yerinə x qoydum, yazdım. Bu 6 kilobiti heç çevirməseydim də olardı. Olduğu kimi yazsaydım ki, yəni 3 vurulsun 2 üstü 11 bit kimi də saxlasaydım elə olardı. Elə saxlayıram. Bu niyə aşağı gəlmir? Yuxarıda saxlamışam ona görə. Buradan da x-in bərabər olacaq. 3 vurulsun 2 üstü 11 bölünsün 2 üstü 4. İxtisar getdi, qaldı yuxarıda 3, 2 üstü 7. 3 vurulsun 2 üstü 7. 3 vurulsun 2 üstü 7 cevabı Y variantı. Gözlüyün üstündən bir dənə keçəcəm. Baxıram yenə də. Haykale dediyinə görə 16 biti götürdüm. Haykale rejimində həcmim X idi. Bitinə götürürəm. Turukale rejimində olanda 24 bit olur. 24 bitdə də 3 kilobit artıq oldu. Yəni üzərinə gəldi, artdı. İndi mən bu kilobiti də hər bir tərəf bit olduğu üçün, bitə keçirdiyim üçün 2 üstü 10'a vurdum. 2 üstü 10 oradan gəldi. Yəni kilobitdən bitə keçdim. Baxın, bak burada onu yazmışdım. Daha sonra tərəf tərəfə topladım. 24x bərabərdir 16 nəysə vurdum. Cavabı aldım. X bərabərdir. 3 vurulsun 2 üstü 11 kilobit. Baxın, kilobitlə aldım. Bak burada cavab. Bitirəm daha doğrusu. 3 vurulsun 2 üstü 11 bit aldım. İndi isə mənə isə demişdi ki, təsvirin nöqtə sayı nə qədərdir? Təsvirin nöqtə sayını tapmaqdan ötürü Şagülün nöqtə, vurulsun üfüqi nöqtə, vurulsun bir pikselin yaddaşda tutduğu yer bərabərdir həcm. Şagül üfüqi nöqtəmin yerinə x qoydum. 16 bit, baxın, haykale demişdi deyə yazdım 16 bit. Bərabərdir 3 vurulsun 211 bit də mənim ümumi həcmim idi. İxtisar apardım, x-i aldım, 3 vurulsun 2 üstü 7. Deməli nöqtələrimin sayı 3'ü 128'e vuranda 3072 veya 3 vurulsun 2 üstü 7 diye var ya. Aydın oldu. Ha. Bəli. Aha. Səhvlərinizi qayda təkrar işləyərsiniz. Yaxşı olacaq inşallah sonra. Video kayıtlara da təkrar baxın. Deyin gəlsin. 14. 14. Deməli 14-cü sualda da bizə deyir ki, uyğunluğu müəyyən eləyin. Uyğunluğu müəyyən eləyin. Virtual reallıq obrazların tanınması, təsviri incəsənət. Baxaq görək nə var, nə yox. Təsvirlərin, videoların yaradılması üçün, emal üçün nəzərdə tutulan sahədir. Nə burada virtual reallıq yoxdur, nə tanınma yoxdur, nə təsvir incəsənət yoxdur. Bunu hələ ki kənarda saxlayıram. Gözləyək, qoy qələmi götürüm. Bunu hələ ki kənarda... Nə oldu? Bunu hələ ki kənarda saxlayıram. Daha sonra deyir ki, hesabatlara və müxtəlif sənədlərə əsaslanan illüstrasiyalar, aha, yaratmaq üçün nəzərdə tutulmuşdur. İllüstrasiyaların yaratması varsa, deməli nə olacaq? Obrazdan. Obrazların tanınması. Mənim qələmim niyə burada yazmadı ki? Oldu obrazların tanınması. Deməli 2-yə B-ni aparıb qoyuram 2-yə. B oldu 2-də. Daha sonra nə oxuyuram? Obyektlərin təsniflənməsi və müəyyənləşdirilməsi əsaslarını öyrənən sahədir. Obyektlərin təsniflənməsi və müəyyənləşdirilməsini əsaslandıran öyrənən sahədir. Hələ ki saxlayaq bunu.
İstifadəçilər ekranda görünən xəyali dünya. Xəyali dünya varsa, baxın, xəyali dünya varsa Real. olacaq virtual reallıq. Baxın, oğlanlar daha çox bu PlayStation için bir şey oynuyorlar. Gözlerine eynək takırlar, 3D eynəklər deyirlər. Cuma bu ağacdan o ağaca turlandılar. Aynı evlin vurdular, kimisi öldürdüler. Yani özlerini virtual reallıqda, öz hayali dünyalarında yuxudakı kimi belə deyək de. Adam yuxuda bir de görsen bu binadan o binaya tullanır. 10. mərtəbədən bir baş aşağıya düşür, heç bir problemi yaşamır. Deməli, olacaq bir hayali dünya varsa, deməli, açar sözümüz nədir? Hayali dünya. Xəyali dünya varsa virtual reallığı götürəcəyik. Burada D variantını yazaq. Daha sonra yeni texnologiya ixtiraçlarının işində istifadə olunan sahəsi avtomatlaşdırılmış layihələndirilmə sistemi, kart sistemləri olacaq. Burada da nə təsviri incə sənət. Burada da oldu Y variantı. Yeni texnologiya ixtiraçlarının işində təsvir olunur. Sahəsi avtomatlaşdırılmış layihələndirmə sistemləri, kart sistemləri harda varsa təsvirinci sənət götürəcəksiniz. Baxaq görək, 1-ə D yazdıq, 2-yə B, 3-yə Y. 1-ə D, 2-yə B, 3-yə Y. Haradadır? 1-ə D. A variantı. Aydındır. Bu sizin güvənin nəzəriyyəsi var. Baxın, o nəzəriyyədə çox rahat şəkildə, gözəl şəkildə də verilir. Nəzər hissəni də oxuyun. Sonra Şey. 32. 21. 3,4'ün 32'si. Ben. Ben 1'e 21'e bakarız. 21'e bak. Nihat, sen ya telefonun ya kompüterinin sesi çok aşağıdır. Sesi biraz yüksel. Sesin çok uzaktan gelir. Haddinden çok uzaktan gelir. 21. suala bakalım. Göre 21'de biz de ne istiyoruz? Fikirlerden biri değil, yanlıştır. Raster tipli grafik redaktörde istenilen sayıda hatlardan ibaret təsvir yaratma olar. Burada tələbələrin 90% bu xətlərdən sözünə görə qarışdırırlar ki, müəllim demişdi ki, vektorun əsas elementi xəttdir. Mən əsas elementi demişdim. Bəyən biz rasterda düz xətt çəkib onun pikselini hesablaya bilmirik ki, düz xəttin də şaquli fiqur nöqtəsi var da, deməli A doğrudur. Sonra gəldi, raster tipli rəngin rəng dərinliyi çoxaldıqca yaddaş həcmi də artır. Tamamilə doğrudur. Vektor qrafikasında təsvirin keyfiyyətini itirməmək şərti ilə müqyaslaşdırma etmək olar. Keyfiyyəti itmir vektorda. İtirməmək yazıb. Aha, bu da doğrudur. Nə oldu? Bunun hamısı doğru oldu ki? Hə, yanlış istəyir. Raster qrafikasında xətlər toplusundan ibarət təsvir yaratmaq olar. Bəli, xətlər. Bu xətlər, uşaqlar, sizə yazmayıb ki, əsas elementi xəttdir. Bu xətlər, yəni demək istəyir ki, Paint proqramında bir düz xətt çəkmək. Bəyən biz Paint proqramında bir düz xətt çəkə bilmirik ki, çəkirik. Ekranda görüntünü əmələ gətirən nöqtələrin düz bucaqlı şəbəkəsinə vektor deyilir. Ekranda əmələ, bu raster olmalıdır. Cavab olacaq, səhv cavab Y variantı. Qoyun bir dənə Paint açın. Keçən dəfə göstərmişdim. Baxın, Paint proqramında özümdən bir dənə düz xətt çəkirəm. Ya düz xətt çəkə bilmədim, bax çəkdim. İndi düzdür, mənim xəttim çox da səliqəli olmadı. Siz özünüz çəkəndə, bax bunu biraz böyüdüm. Fikir verir, pikselləşmə baş verir Nihat. Görə bilirsən. Bəli. Bax burada da pikselləşmə artıq baş verdi. Deməli o düz xətt nə, bala? Vektorun düz əsas elementi olan düz xətti qarışdırmayın. Bu arada bu tipli misalın cavabını əzbərləyin. Yəni sizə maksimum nəzər sual düşərsə bu cür düşər. Bu da ən gözəl sual. Sonra 27. 27. Kad sistemlerine ait olanları seçin. Demişti neyin sonunda K, C adı kad varsa hamısı hara ait olacak? Kad sistemlerine, yani avtomatlaştırılmış layihələndirmə sistemlerine
Ayda olmuş olacak. Burada bakıram en azından maya. Maya neydi? Üç ölçülü grafiğe aidiydi. Yani fraktal grafiğe. Bunu elədim. Üç olan, dört olan variantları eləyirəm. Bir, B ile D'nin arasında kaldım. Daha sonra geldim. 3D Max var. Art, matkat, orkat, flash kart. Aha, flash kart. Flash kart sizin bildiğiniz bu flash karttı. Sadece bilirler ki, müəllim size öğretecek ki, ay bala, harda kart varsa o variantı götürün. Flash kartı da buna göre yazılar ki, daha çok tələbələr flash kart əvəzinə flash kart deyirlər, axı, flash kart. Bak bu değil. 3 olan variantı, bu 3 olan da eləsəydi, heç nə çıxmadı. Daha sonra Orkat, AutoCAD var, 3D Max var, bir de Archicad var. 3D Max, 3D demiştim harda varsa, bu da fraktala, yani 3 ölçülü grafiğe aitti. 6 olan variantları da eləsəm, bu da getdi. Yerdə qaldı nə? Matkat, Orkat, sonra gel AutoCAD, bir de Archicad. Cevap olacak 1, 2, 5, 7. B variantı. En azından eleme üsulundan da istifade edebilirsiniz. Kimse onu sizin elinizden almış. Daha sonra diye sen 31 demiştiniz bayağı. 31. 31. suala baka. Aşağıdakilerden hansı raster grafikası üzerinde işleyir? Raster grafikasının üzerinde işleyir. Photoshop, Paint. Ben 32 31 paya düştüm. Ha, başa düştüm. Yaxşı. Sonra otuz 43 baş var idi. 43 Aha. 38. 38. Vektör grafik görüntülerin üstünlüğüne aittir. Vektör grafik görüntülerin üstünlüğüne aittir. İxtiyari təsvirin yaradılmasının mümkünlüğü. İxtiyari təsvirlər yaranır orada. Hətta rastra nisbətən biraz zəif yaranır, ama yaranır. Bu doğrudur da üstünlüğü. Mürəkkəb təsvirlərin sürətli emalı tamamilə doğrudur. Miqyasın təsvirindən keyfiyyətinə təsir etməməsi 100%. Yaddaşa qənaət etməsi bəli. Vektor qrafikasında şəkil nə qədər böyüdürsən, kiçildirsən, neynirsən elə yaddaş dəyişmir. Amma raster qrafikasında həmən dəyişir. Yəni yaddaş çoxalır. Cavab Y olmalıdır, hamısı düzgündür. Burada bütün variantlar doğrudur. Sonra aydın oldu Nihat. Bəli. Bunlar ki sizin nəzəriyə, elə sənin bu nəzəriyədən alıblar sənə. Oradakı var. 43. sual. Aşağıdakilərdən hansı raster grafikası redaktorun fayllarının genişlənməsidir? Rasterın. Rasterındırsa, deməli vektorları, fraktalları əliyək. TIFF, CIFF, BMP var. Bak isə bura aid deyil. A variantı getdi. JPG, DIV, bu şey nədir? DIV də buranın, DIV buranındır. DOS, Word'ündür. Word'ün genişlənməsidir. Ona göre B variantı gidecek. JPG, DIV, BMP, GIF, C variantı doğrudur da baxaq görək. BMP, PNG, PAS, proqramlaşdırma dilindəki Pascal'ın genişlənməsidir. Bu da getdi. CorelDRAW, vektorundur. Ona göre de bu getdi. Cevap olacak C variantı. Yəqin ki sizin kitabda deyəsən DIV verilmiyib, səhv eləmirəmsə. İndi nəzəriyyə olan hissənizə bir dənə də D, İ, B. Ha, ona göre ben sahiplenemem. Aha, nöqtə D-i birini de əlavə edin, rasterın bir səhifəsindən yazın, ama rastera yazın. Yaxşı? Məsələn, TIFF-in, JPG-nin, BMP-nin, PNG-nin yanına hər hansı bir yerdə D-i de yazın, zəhmət olmasa, bilin ki artıq D-i de var. Sonra görürüm, hamı buradadır. Səlim Məhmədov, Məhməd Əlmamik. Zəhra, sənin səhvin yoxdur kızım. Var mı 44? 44. Səlimə, sənin səhvin yoxdur. Ben yazmamışım. Niyə Səlimə? Keçən dərs başa düşdü.
Dedin videoya bakacağım, başa düştüm. Bəs bu ders kızım. Belə olmaz. Yaxşı, ağlın zərf olsun. Bəli. Aha. Gəl, yaxşı, 44-cü suala baxaq. Uyğunluğu deyir müəyyən edin. PSD, TİF, JPG, CİF ve MİP. Sıxılmayan format işte bu əslində sizə düşmür. Bu müəllimlərin işə qəbulunu sualıdır. Düzdür, müəllifin öz sualıdır deyə bura götürüb qoyublar, amma müəllimlərin işə qəbulunun sualıdır bu. Sizə düşmür, amma yenə də deyim. Sıxılmayan format PSD, Photoshop. Buna olacaq, birə yazdım, A-nı yazaq. Sonra yazıb, yüksək keyfiyyətli şəkillərdə istifadə olunur TIFF. T-İ, F-F. Bunun bir versiyası da var. Zəhmət olmasa T-İ, F-F. Baxın görün kitabınızda belə versiyasında yazıblar mı? Nöqtə TIFF. TIFF də var, T-İ, F da var. İkisi de eyni şeydir. Yüksək keyfiyyətli şəkillərdə istifadə olunur. Təsvirin 10 dəfələrlə sıxlaşdıran JPG ilə JPEG-dir. Bu da olacaq C variantı. Öyle hamsamsına uygun geldi ki. İnternet üçün yaradılıb. Aha, GIF. Səhərə kimi bir-birinizə smayliklər atırsınız. O smaylik demeyeyim mi? GIF-lər. Nə bilim, 3 saniyəli, 1 saniyəli hərəkətli videolar atırsınız. GIF-lər. Bax, onlardır. Bu da olacaq D. Paint-də yaradılan keyfiyyətli Paint. Keyfiyyətli təsvir forması bu da BMP-dir. Biri A, B, C deyilir. Ardıcılıqla baxaq ki, harda var? A, B, C, D. A-la başlamayıb, bunlar getdi. E, A variantı. A variantı. Elə A variantı. Yenə də deyirəm, bu tip ağır tipli suallar sizin deyil. Amma yenə də düşmüşdü deyə dedim. Sonra 47. 47. Bunu bayağı inşaat demişdi deyirsən. Obrazların tanınması, virtual reallıq, daha sonra yazı təsviri incəsənət. Virtual reallıqda nə dedi? Dedi, real olmayan aləmi, virtual nə bilim nəyi? Baxaq görək o söz harda var? Bax, C variantında. Deməli, ikiyə nə yazacağım? C-nin adı yazıram, qoyuram burada. Aydın da ikiyə yazdım, adı bura qoydum. Sonra baxaq görək başqalarından. Grafik reklamların kompüter video filmlerini, fotoğrafyanın emalı rəsimlerini, multiplikasiya varsa hardan söhbət gedəcək təsvir incəsənətdən. Multiplikasiyaların hamısı harda olur təsvir incəsənətdə. Bu da olacaq B variantı. Bir dənə elə A qalır, A da buraya. Grafik informasiyanın tanınması, təsnif olunması, məsələn həlli üçün süni intellektin tətbiqi ilə həyata, süni intellekt tətbiqi. Baxın, telefonlarınızda gözə görə tanınmaya qoyursunuz. Telefonun düyməsini vururuq. Üzünüzü görür, sizin üzünüzü tanımasa açmır. Və yaxud da barmaq izinizi qoymaz. Sizin barmaq izinizdən əgər qoyulubsa koda, sizin barmaq olmasa açmayacaq. Başa düşdünüz, obrazların tanınması nə deməkdir? Bəli. Aha. Bu da olacaq A variantı. 1 A, 2 C, 3 B. 1 A, 2 C, 3 B. Ha, cevap A var. Ben multiplikasiya ne demekti? Multiplikasiya bilirsen nedir? Kiçik şekillerin kısa metrajlı hareketi. Tom ve Jerry filmi var. Multiki var. Mesela o küçüğünü düşün. Tom tutar ki, kaçır Jerry'nin arkasına. Bir açı adımın yukarıdan koyuyor. Sonra biraz aşağı. Sonra biraz belə belə şəkillər çəkirlər kızım. Daha sonra o şəkillərə animasiya verib video əmələ gətirirlər. Ha, başa düştüm. Aha. Sonra burada eğer kalmadısa keçin 3,5'e. 3,5'e. Beşten suallarınızı verin. Biraz sürətli olaqla. 3. Üçün özü.
Monitör 512-256 ölçülü oblastı yadda saxlamaq üçün 64 kilobayt əməliyyat yaddaşı almışdır. Hər bir nöqtəni rəngləmək üçün müxtəlif rənglərin maksimal sayını tapın. Nə var ki, şaquli nöqtəni verib Nihat, üfüqi nöqtəni verib, ümumi həcmi də verib. Sənə demək istəyir ki, bir pikselin yaddaşda nə qədər yer tutmuş olacaq? Bir pikselin yaddaşda nə qədər yer tutmuş olacaq? Onun üçün də düsturumuz var idi. Şaquli nöqtə, vurusun üfüqi nöqtə, vurusun bir pikselin yaddaşda tutduğu yer bərabərdir həcm. Şaquli nöqtədən 512, vurusun 256 üfüqi nöqtə, vurusun bir pikselin yaddaşda tutduğu yeri bilmirəm. İki üstü en düsturundan istifadə edib en biti götürürəm. Heç olmaya belə yadınızda saxlayın. Bit harda olur? İnsanların başında. Başda. Bu bit. Heç olmaya belinki yuxarıda olur bit. Düzdür. Dersimizde biraz çok seslenir. Ama neyi yadınızda kalması için. Yazıram en bit. Bərabərdir 64 kilobayt. Baxıram ki, bərabərliyimin solu bitləndir, sağı kilobaytlandır. Kilobaytı da bitə keçirmək üçün vururam. Nihat, bitdən kilobayta. Bitten kilobayt geçmek için 213'e bölecek. Bölərəm, Bitten kilobayta geçmek için buraram. bölerim. Düz bitirsin. Bəli, bölərsin. Tamamilə doğrudur. Ama mən kilobayttan bitə keçirəm deyə vuracağım 213'e. Vururuz. Sən doğru verdin, tamamilə doğru. 512-ni yazıram 209, 256-ni 208 kimi. Sanki belə oldu artıq. 217 vurulsun en bit. 64-də 206 kimi yazdım. Bərabərdir 2 üstü 13-ə. Buradan da hər iki tərəf 217-yə ixtisar etsə, nə olacaq? 2 üstü 17 bölünsün 2 üstü 13 yox, 19 olmalıdır bu. Mən səhv yazdım deyirsən. Düzdür mü? 6'ın üstüne 13 gelende 19 edir. 19'dan 17 ixtisar getdi. Qaldı 2 üstü 2. Yəni 4. Bu 4 mənim bir pikselimin. Sanki baxın belə bir şəklim var. Şaquli üfüqi nöqtələrə bölsən. Bu bir dənə buranındır. Bax bircə dənə buranındır. Yəni 4 bit. 4 bit. Bir dənə həmin nöqtədir, pikselindir. Məndən isə nə soruşur? Maksimum rənglərin sayı. İki üstü en düsturundan eni gətirib, baxın, bu misalda burada icra eləmişdim axı, yazmışdım. İndi eni tapmışam, aparıb qoyuram yerinə. İki üstü 4. Bu deyəcək 16. Cavab C variantı. Başa düşdün ha? Bəli. Daha sonra 20. İyidir. 14 var. 14. Grafik təsvir 256'ın 512 səhifədən ibarətdir. Səhifədən yox, nöqtədən olmalıdır. Burada texniki səhv gedib. Nöqtədən ibarətdir. 256 rəng çalarına sahibdir. Grafik təsvir yaddaşda saxlayan zaman 20% sıxlaşdırıldı. Gəlin biz ilk öncə hələ həcmimizi tapaq, daha sonra bunu sıxlaşdıraq. Hələ baxaq görək. Yenə də şaquli nöqtədən verilib 512, üfüqi nöqtədən verilib 256. Baxıram 256 rəng çaları. Demişdim bir tərtib, bir də dərinlik sözü olarsa verilən ədədin özünü götürür. Qalan bütün hallarda verilən ədədi 2 üstü n halına gətirib n biti götürəcəyik. Yəni bir pikselin yaddaşda tutduğu yeri. İndi bax bu n biti gətirib yazacağım yerinə. 256 neçədir? 2 üstü 8. N-in yerində baxın 8 durur. Vururam 8 bitə. O da bərabərdir. İndi həcmi taparıq. 2 üstü 9, 2 üstü 8, 2 üstü 3. Bu delədi 2 üstü 20 bit. Aha, 2 üstü 20 bit. Baxıram ki, cavabı kilobaytla istəyəcək. Onun üçün də 2 üstü 20-ni böldüm 2 üstü 13-ə. Bitdən kilobayta keçdim. Qaldı 2 üstü 7, yəni 128 kilobayt. Əla, mən ümumi həcmi tapdım. İndi isə mənə deyir ki, qrafik təsvir yaddaşda saxlayan zaman, yəni bu 128-i kompüterin yaddaşında saxlayan zaman 20% sıxlaşdırılır. 128'im neçə faiz düşə alar?
Ha? 128'i neçe faiz ola? 100%. Bəli, Faiz. 100%. Bu 20% sıxlaşdırılıbsa neçə faizi 80 qalıb faiz geri? kalabilir. 80% geri Hashtag. qalıb. Buna da x yazıram. 128'i 100%-dirsə, x-i də 80. Adi tənasüb yolu ilə həll eləyəcəm. 100-ə bölürəm. 128 vurulsun 80. 80 ilə 100 elə 20-nin özünə ixtisar getsə, burada qalar 5, burada qalar 4. 128-i də 5-ə bölsək, 4-ə vurub 5-ə bölsək, səhv eləmirəmsə 64 eləyir. Düzdür şala. Yox, 64 nə qədər eləyir? Burada tam alınmıram. Ay valla, hə, 102 tam onda 4 alınır, hə, burada. Ben. 102 tam düz deyirsiniz. 102 tam onda 4 alınmalıdır. Yadıma düşdü bayaqkı misallarda. Burada vergül yeyilib elədi sanki unudublar. Buradakı vergülü unudublar. Aydındır. Ben. Hı. Bəli. 2 tam onda 4 kilobayt. Daha sonra 20. sınıf. 19. 19. Əgər display ekran sadəcə kompüterin ekranından söhbət gedir. Ölçüləri 1024-ün 512-yədir və 8 rəng dərinliyinə sahibdir. Rəng dərinliyi varsa Nihat necə yazacaq? Rəqəmin özünü götürür Elə bit kimi götürəcəm. Deməli yazıram 1024 vurulsun 512. Bəs bilirsənsə rəqəmin özünü götürürük. Niyə yaza bilməmisən? 8 bit. Burada yazıram 2 üstü 10, 2 üstü 9, 2 üstü 3. Bu da neçə elədir? 2 üstü 19, 2 üstü 22 bit. Cavabı da kilobaytla istəyir. Bitdən kilobayta keçəndə 2 üstü 13-ə bölərəm. İxtisar gedər, qalar 2 üstü 9, yəni 512 kilobayt. Cavab dadaşda. Nə idi ki, burada çox elementar sadə sual idi. Sadəcə imkan olanda nəzəriyyə oxuyun. Sonra başa düşdün Nihat bunu? Bəli, hesablamasını səhv eləmişdim. Tamam. Deyəsən Zəhra 20-ni dedi. Səhv eşitmədin Zəhra? Bəli. Aha. 20-ci sual. 16 MB həcmində qrafik təsvirin rəng sıraları 256 dəfə azalan zaman həcmi 1 MB azalmışdır. Deməli ilkin rəng çalarımı bilmirəm. Rəng çalarımı mən nəyə hesablayıram? 2 üstü n üstü ilə. 2 üstü n idi. İndi daha sonra deyir ki, bu 2 üstü n 256 dəfə azalan zaman, yəni bölsəm 2 üstü 8-ə, yəni 256-ya bölsəm. Cavabım belə olar da uşaqlar, 2 üstü n çıxılsın 8. Düzdür? Bəli. Bəli. Aha. Deməli belə bir nəticəyə gəldik. N bit olanda N bit olanda 16 megabayt idi. N çıxılsın 8 bit olanda da 15 megabayt oldu. İndi adi tənasüb yoluyla burada yazdım. Daha sonra N'im oldu 128. 128. Mən bir pikselimin yaddaşda tutduğu yeri tapdım. Yəni 128 biti. İndi 2 üstü n düsturundan istifadə elədiyimə görə 128-i qoydum n-in yerinə. Daha sonra növbəti sualınızı deyin. 35. 35. 20 neçə? 22. 22. Bunu da bayağı gösterdiği sunumu Bir baxın. Grafik təsvirin rəngçiləri 1024-ə bərabərdir.
Rəngsları 64 dəfə azaldılan zaman qrafik təzvirin həcmi, bəli, həminkidir. Deməli 10 bit olanda x idi həcmim. 64 dəfə azalıbsa rəngsaları. Bir dənə gözdə burada bir dənə ayrıcalıq var. Gözdə bir dənə. Deməli ilkin rəngsaları 1024 idi. 1024 2 üstü 10'du. Yəni 10 bit. Daha sonra deyir ki, rəngsalarını 64 dəfə azaldan zaman 2 üstü 10'u, yəni bölüblər 64 2 üstü 6'dır. Almışam neçə? 2 üstü 4. İndi 64 dəfə azaldıblar, alıb 4. 2 üstü 4. Yəni 4 bit. Az olanda isə 12 kilobayt azalmışdır. İndi mən artıq tənasibimi qururam. 10 bit olanda həcmim x idisə, 64 dəfə azalanda neçə bit oldu artıq? 4 bit. 4 bit ol. 4 bit olanda Ay da yaşa, 4 bit 12 olur. olanda da x çıxılsın 12 kilobayt. Buradan bu tərəfdə həll edə Ben bilərsən. özüm eləyəcəm ardından atalım. Tamam. Yəni ari tənasib kimi, bayaqşı kimi vura bilərsiniz. Alarsınız cavabı. Sonra 35. sual. 35. Beşinci sual bakalım. Beşinci sualda da bakalım ki bize ne verirler. 1024 rəngdən ibaret palitrada yaradılan təsvirin çevrilməsi zamanı üfüqi nöqtələrin sayı 4 dəfə artırılıb. Şaqil nöqtələrin sayını 2 dəfə azaldıb. Palitradakı rənglərin sayı isə 32-yə endirilmişdir. 32-yə endirilmişdir. Bu təsvirlərdən sonra təsvirin ümumi həcmi nə qədər dəyişər? Deməli 10 bitdə 10 biti olanda üfüqi nöqtələrin sayını 4 dəfə azaldı. Şaqil nöqtələrin sayını da 2 dəfə azaldı. 32-yə düşəndə də, yəni 5 bitdə də nə qədər dəyişər? 4 ilə 2-nin 4'ü 2'ye böldüm. Elədi 2. 5'i de 2'ye böldüm. Elədi 2. Dəyişməz olaraq qalacaq. Baxın bu cür bu tipli misallarda uşaqlar şaqın nöqtələrlə üfüqün nöqtənin neçə dəfə fərqini tapacaqsınız. 4'ü böldüm 2'ye aldım neçə? 2. Sonra 1024 rəngdəndir axı. Ona görə də 2 üstü 10 idi. Yəni 10 deyib. 32'ye endirilib. Rənglərin sayı 32'ye endirilib. Yəni 32 rəngdən 32 rəng çalarına sahibdir. Bu da 32 də 2 üstü 5-dir. Onu da yenə də 5-ə böləndə, 5-ə böləndə neçə düşdü? 2. Hər ikisində də 2 2. 2 2-yə bərabərdirmi? Hə? Ben. Deməli dəyişmədi də həcm. Cavab hamı həcm dəyişmədi. A variantı. Daha sonra Kırk var idi. 40. suala baxaq. Hamının güvənin nəzəriyyəsi var. Hamıda güvənin nəzəriyyəsi var. Səlimə aldın Hayır, güvənin ben nəzəriyyəsini. de Artıq bu dərsdən sonra demək olar birinci güvəni işlədəcəm. Daha sonra bunu işlədəcəm. Yəni güvənin nəzəriyyəsi, nəzəriyyəsi nə idi istəyirəm? Pestdir. Hamıda olsun. Qrafik təsvirin onun 16 düyüm ölçüdə. Bir düyümümüz nə qədərdir? 2 tam %54 santimetrə bərabərdir. 512 DPI icazə ilə skan edilmişdir. Qrafik təsvirin rəngi 256 çalara sahibdir. Neyse. Deməli bizdə həmişə şaquli üfüqi nöqtələr verilir. Şaquli üfüqi nöqtə. Şaquli üfüqi nöqtə verirdisə birbaşa özünü vururdu. Bir de görürsən ki, bəzi məsələlərdə santimetrlə verirlər. Santimetrlə. Santimetrlə veriləndə uşaqlar, ayrıca santimetri, bax deyirəm, verilən ədədin santimetrini bölürəm 2 tam %54-ə, aldığım hər hansı bir x ədədi ayrıca DPI-ya vuracağım. Ayrıca DPI-ya. Santimetrindən eğer verilsə, yenə de deyirəm, həmişə şaqil üfüqünü verir nöqtəni. Birden görürsünüz ki, şaqil üfüqü vermədi.
santimetrlə verdi. O zaman mən hər bir, məsələn, bura yazacaq ki, məsələn deyirəm, 100 santimetr. 100 santimetri böləcəm 2 tam %54-ə neçə düşəcək? 2 neçə düşər 100-ü bölsəm 2 tam %54-ə? Hə, uşaqlar. Səlimə, 100-ü 2 tam %54-ə böləndə neçə düşür? Vay. 30, 39. Neçə düştü? 39 düştü ama Yüzde tam 37 tamı da var. Aha. Tam 39, düşmüyorum ben. 39 tam ne bileyim nese dediniz aldı. Mesela 17. 37, 38. Nese bir şey aldı. Mesela deyirəm. Bu bizim düğümümüzdür artık. Düğüm. Düğüm. Bu bizim artık düğümdür. Bak burada yukarıda verilen nöqtədir. Düğümdür. Daha sonra bu her düğümü ayrı ayrılıkta dip yaya vurmalıyam. Bu qaydadır. Aydındır ayrı ayrılıkta. İndi sanki mənə nə şaquli füquq nöqtəni də verməyib. Santimetrlə də verməyib. Özü Allah kömək olmuş. 2 tam %54-ə bölüb düğümləri özü verib artıq mənə. Şaquli və üfüqi düğümləri özü verib. Düğüm də bir nədir? Nöqtənin yaddaşda tutduğu yerdir də. Yazıram onda. Dedim ah ki, hər düyümü ayrı-ayrılıqda dip yaya vururam. Dip yayım da nə qədərdir? 512. Yazıram 10 vurulsun 512. Daha sonra 16 vurulsun 512. Ayrı-ayrılıqda dip yaylara vururam. O da vurulsun. Rəng çalarım nə qədərdir? 256. 256-nı da iki üstü en üstüne gətirirəm. Niyə? Çünki rəng dərinliyi yoxdur. Tərtib yoxdur. Nə tərtib sözünə rast gəldim, nə dərinlik sözünə. Ona görə də verilən ədədi iki üstü eyni halına gətirdim. Bu da iki üstü 8. Vurulsun 8 bit. Və cavabı megabaytla istədiyinə görə birbaşa bitdən megabayta Səlimə. Bitdən bayta iki üstü 3-ə bölərəm. Baytdan kilobayta iki üstü 10-a. Kilobaytda megabayta da iki üstü 10-a. İki üstü 23 elədimi qızım? İndi yazıram 512-nin iki üstü 9. 16'ın 2 üstü 4, 512'nin de 2 üstü 9 kimi yazaram. 8 bunlar bu boyda yazmağa da ihtiyac yok deyirsən. 2 üstü 9, 2 üstü 9, 2 üstü 18. Üstüne de 4 gelende 2 üstü 22. 2 üstü 22. Burada kaldı bir tane 2. Onu da böldüm 2'ye. Kaldı burada bir tane de 5. 5'i 8'e vuracağım. Eləyəcək. Neçə? 40. 40 megabayt. Davamımız olacaq. Avarim. Aydın oldu. Bəli. Mən bunu tam başa düşmədim mə. Bunun santimetriyle olanı var. Bak kızım, misallarımızda ne yazırdı? Yazırdı 512'nin 128'e grafik təsvir. Düzdür, nöqtəni sayını verirdi. İndi isə Bəli. nöqtəni birbaşa özü düymə keçirdi. Düymə keçirdi. Düyümlə verir. Və düyümün de eğer DPI'de var veribsə özü. Her birini ayrı ayrılıqda DPI'ya vuracağım. Ayrı ayrılıqda. Mən de bak onu ayrıca 512'ye vurmuşam. Yani 10 düyümü vurmuşam 512 DPI'ya. Sonra 16 düyümü ayrıca vurmuşam 512 DPI'ya. Daha sonra 256 renk çaları demişti. Demişti derinlik ve tertip varsa verilen ədədin özünü yazırım. Mende de derinlik tertip sözü olmadığına göre 8 bit olduğu için yazdım. 223'e de böldüm, aldım megabaytla. İndi bir tane gözde görün bunun santimetreden olanı varsa ona uygun da yazarım. Görün burada santimetreden olanı var mı? Burada var Ayşe Allah santimetreden olanı. Müəllimə, ən axırıncı sual ilə santimetr. Baxın burada. Harada da o? Hə, yuxarıda da yəqin ki. Zəhra, acı səbirli ol, santimetrin olanı da izah eləyəcəm. Onda ümid edirəm ki, başa düşəcəksin. Tamam. Tamam. Zəhmət olmasa bir nəfər kalkulyatordan istifadə eləsin. Çünki mənim telefonum zəifləşir. Ama bir nəfər. Qarğa bazarı eləmdir.
Yazıb qrafik təsvir 12,7-nin 50,8 santimetre. Artıq santim. Bura məsələn 12,7 santimetrdir kızım. Bu tərəf isə 50,8 santimetrdir. Yazıb 256 dpi icazə ilə skan edilmişdir. Rəng çaların 256-dır. Mən ilk öncə bunun düyümünü tapmalıyam. Düyümünü. Düyümünü tapmaqdan ötürü dedim ki, santimetrlə verilibsə hər birini ayrı-ayrılıqda düymə bölürəm. Bir düyümüm də 2,54 santimetrdir. Bu qaydadır. Yazıram o zaman. 12,7-ni 2,54-ə bölün. 12,7-ni böldüm 2,54 santimetre. Elədi 5 düyüm. Zəhra, buranı başa düşdün bala? Mən başa düşdüm. Aha. İndi yazıram 50-ni də ayrıca hesablayıram. 50,8-i də böl görüm. 20. Bu da elədi 20 düyüm. Aha. Artıq mən aldım. İndi dedim ki, düyümlərin hər birini ayrı-ayrılıqda nəyə vuracağım? DPI-ya. Yazıram 5 düyüm vurulsun 256 DPI. Daha sonra 20 düyüm o da vurulsun 256 DPI. Və bu qrafik təsvirində baxıram. 256 dərinlik. Ondan sonra tərtib sözü yoxdur da rəng çalarıdır. Necə yazacağım bunu Zəhra? Elə olduğu kimi, yəni nə vaxt olduğu kimi götürürdüm. 212 256 neçədir? 208 208. Burada dərinlik sözünə rast gəlmirsən, Zəhra? Xeyr, mənim. Tərtib sözünə ona rast görə gəlmirsən? Xeyr. Deməli, mən 256-nı iki üstü en halına gətirəcəm. 208. Məsələdə nə işlədirdik? En biti, yəni qüvvəti vurulsun 8-dir. Aydın oldu indi? Bəlməm, aydındır. Aha. İndi də bit baxıram, bitdi cavabı da kilobaytla istədiyinə görə bitdən kilobaytı 2-dür 13-ə bölərəm. Aha. 256-nı yazıram 208 kimi. Bu da 2 üstü 3'dü. Bir dənə 2 üstü 2. 20 də yaza bilərəm də 2 üstü 2 vurulsun 5'in. 2 üstü 2. 2 üstü 10. 2 üstü 13. İxtisar getdilər. Yerdə qaldı. 5 vurulsun. 5 vurulsun. 256. O da vurulsun da heç nə. 5'i 5'ə vuranda. Burada yəqin megabaytla istəyirlər. Yoxsa var cavab. 25'i 256'ya vurun görün. At 6400 eləməlidir. Hə, eləyir. 6400 eləyir. Eləyir 6400 kilobayt. Düz hesabladıq uşaqlar. Hesabda heç nə 5 vurulsun 5, o da vurulsun 256. Bəli. 5-i 5-ə vurduq 25. 25-i də 256-ya vuranda 6400 kilobayt eləyir. Doğru cavab olacaq Y variantı. Aydın. Y variantı. Bəlməm. Aha. Nihat nəsə deyirdin, de. Mənim heç ev variantı deyirdim, ev variantı deyirəm. Səlimə, başa düşdü? Bəli. Laf yaxşı. İndi keçirsiniz 6, 3,6-nı da yəqin ki vermişəm. Bəli, mənim. 3,5-dən heç kimin sualı qalmadı. Birbaşa santimetrə keçdi deyə, ola bilər ortada sualınız qala. Deyin gəlsin. Yoxsa keçək 3,6-ya. Mən də yoxdur ki, 6-da 16-nı başa düşmədim. Nəyə başa düşmədin? 16-cı sual. 3,6-da? Bəli. Tamam, baxaq. 3,6. Çox asan bir sualı düzdür. Vaxt aparan bir şeydir, amma azcaca məntiq işlətsək ki, hər birinin ayrı-ayrı düsturu var. Ayrı-ayrı həll eləyə bilər. Yaxşı, 258 səhifəlikdir sənədin. Və sanki bir dənə kitabınız var. 258 səhifəsi var. Onun birinci və sonuncu səhifəsində şəkil var. Birinci və sonuncu səhifəsi deyilsə, neçə səhifəs elədi?
2 səhifə. Deməli 258-dən 2-ni çıxdım, yerdə qaldı 256. 2 səhifəsində şəkil demişdi. Aha, burada da yəqin ki mənim mətnim var. Bu da ümumi kitab səhifəsidir. İndi gör nə deyir. Şəkillər, yəni birinci və sonuncu səhifəsindəki şəkillər 256-nın 512 nöqtədən ibarətdir. 32 rəng çalarına sahibdir. Gəlin biz birinci şəkillərin həcmini tapaq. Daha sonra mətni taparıq. Ən sonda da cəmləyərik. Çünki şəkil ayrı düsturla hesablanır. Mətn ayrı düsturla hesablanır. Yəni fəsətir məsələsi. Ən sonda da cəmləyərik. Şaqülü nöqtədən vurulsun, üfüqi nöqtə vurulsun bir pikselin yaddaşda tutduğu yer. 512 vurulsun 256 vurulsun 32. Bax, Zəhra, burada dərinlik tərtib sözü var. Burada yoxdur. Nə dərinlik, nə tərtib yoxdur. Demək ki, verilən ədədi 2 üstü 5 kimi yazıram. Məsələdə 5 bitişdə deyəcəm. Vurulsun 5 bit. Cavabı nə ilə istəyib? Kilobaytla istəyib. Bu 2 üstü 9, 2 üstü 8, 2 üstü 17 vurulsun 5, bölünsün 2 üstü 13-ə. İxtisar gedəcək. 16'nı 5'e de vuranda eləyəcək 80 kilobayt. Bura kim aydındır? Ben Evet. aydın. Əla. Ben. Bir görün nə deyir. Yazır qalan səhifələrin nə qədər idi 256-dan? Qalan səhifələrin hər birində 32 sətir, hər sətirində 64 simvol var və Unicode-da kodlaşdırılıb. Burada da yenə düsturumuz var idi. Səhifə vurulsun, sətir vurulsun, bir simvolun yaddaşda tutduğu yer bərabərdir həcm. Səhifə sayı məlumdur. Yazıram 256. Baxın, qalan səhifə demişdi ona görə. Sonra vurulsun 32 sətir. O da vurulsun 64 simvol. Və yazıb Unicode. Unicode'da Zəhra bir simvolum nə qədərdir? 2 2 nə? 16 bit 16 2 bit və byte yani 2 bayt. Elə 2 bayt byte dediyinə görə yazdım 2 bayt artıq. Baytdan kilobayta keçəndə de 2 üstü 10'a bölərəm. 2 üstü 10'a bölərəm. Burada da yazaq 2 üstü 5, 2 üstü 8, 2 üstü 6, 2 üstü 1. Bura neçə elədi? 2 üstü 14, 15, 2 üstü 20 elədi de. Hə, şala, yoksa yox. 8, 5, 13, 7, 2 üstü 20. Bunlar ixtisar getdi. 2 üstü 20 burada qaldı. 2 üstü 10. Yəni 1024 kilobayt. Artıq mənim həcmim, mətnimin həcmi 1024 kilobaytdır. Şəklimin həcmi nə qədərdir? 80. O zaman yazıram 1024. Üstə gələk 80. Burada da 4, 2, 1124. Yoxsa bir şey hesablamadı. Yox, 1124 nədir? 2-nin üstünə 8 deyəndə 0 eləyir. Bu nə idi hesablamışam? 1124. 1022 1024. Yox. 1100. Ha, cavabımız bəs. 1024 kilobaytın üstünə 8, 80 gəlin. Kimə desək ki 1024-ün üstünə 80 gələnməmişik, bizə gülərdi. Yox, 1104. 1104. 4 2'nin üstüne 8 0 1 yadda 1 1 1104 kilobayt ile edecek olan. Ha, şallar səhv eləmişik. Neydi? Aha. Görün neydi? Mən bir şəklin həcmini hesablamışam. Axın bizdə neçə dənə şəkil idi? 2 dənə şəkil idi. Birinci və sonuncu səhifə. Bir dənə də ikiyə vurmalıydım mı burada? Yuxarıda. Ha? Burada bir dənə ikiyə vurmalıydım. Elə birbaşa 80-i 2-yə vuranda 160 eləyər. 80 vurusun 2, o da eləyəcək 160 kilobayt. 1024-ün üstünə indi 160 gələcək. 1024 üstə gələk 160. 4, 8, 1, 1. 1184 kilobayt. Bildiniz harda səhv eləmişdi? Vermem. Ha, cavab olacaq B variantı. Ümumiyyətlə bu tipli misal olanda baxdınız ki, məsələnin içərisində həm şəkil var, həm video var, həm nə bilim mətn var. Hər birini ayrı-ayrı hesablayın, ən sonunda cəmləyin.
Daha sonra8. sual var 3.6'da. 3.6'da 8. sual. 7'ye de bakar düzü. Üç nokta altıdan yetti. Bir MP3 failin bir dakikası yaddaşta 1 MB yer tutur. O 15 saniyelik MP3 faili yaddaşta neçə kilobayt yer tutur. İlk öncə mən baxıram cevabı kilobaytdan istədiyinə görə. Megabayt ilə kilobayta keçirdərəm. Yazıram ki megabayttan kilobayta. Baytdan bayta ehtiyac yoxdur. Megadan kiloya vururduq 2 üstü 10'a. Yəni 1024'ə. Cavab eləyəcək 1024 kilobayt. Demək ki, bir MP3-ün bir dəqiqəsi yaddaşda 1024 kilobayt yer tutur. Bir dəqiqə neçə saniyədir, Nihat? Atmış. Aha, 60. Yazıram o zaman bura. 60 saniyədə 1024 kilobaytı yaddaşda yer tutursa, 15 saniyədə nə qədər eləyər? X yazsam olar. Saniyəni saniyənin altından yazdım. Evet. Həcmi də həcmin altından. Buradan da x-in bərabər olar. 60-a bölərəm. 24'e veriyor. Aha, 1024. 15 ilə 60 ixtisar gedər. Burada neçə qalar? 4 qalar. 1024 2 üstü 10-dur. 4-də 2 üstü 2. Evet. İxtisar gedəcək qalacaq 2 üstü 8. Yəni 256. 256 kilobayt. Aydındır. Evet. Aha. Sonra geldik 8. suala. Baxaq görək 8. sualda nə istəyir. 20 səhifəli kitabın hər səhifəsində iki sayda simvol və 30 kilobaytlıq şəkil var. Aha. Bu sənədin ümumi həcmi 800 kilobayt olarsa, sənədin bir səhifəsində neçə simvol var? Sənədin bir səhifəsində neçə simvol var deyə. Baxaq. Deməli 20 səhifəli bir kitabın hər səhifəsində bax bir dənə səhifə şəkli çəkirəm. Qoyun çəkin. Bir dənə səhifə şəkli çəkdim. Burada x sayda simvol var. Bax yazıram x simvol. Hər simvolun bir baytı da aşağılar. Deməli x baytım var. Və 30 kilobaytlıq şəklim var. Bak bir səhifədə. Yazıram ki 32 burada şəkil. Yazdım. Aha. Deməli bir də 20 dənə belə səhifəm var. 20 dənə belə səhifəm var. Bunun hər birində x sayda simvolum var. Sonra da 30 kilobaytlıqda şəklim var. Bayaqları dedim ki, bu tipli misallarda şəkili ayrı hesablayacağıq. Səhifəni ayrı hesablayacağıq. Yəni sənədi ayrı hesablayıb sonda cəmləyəcəyik. Ümumi bu sənədin ümumi həcmi 800 kilobayt olarsa, 800 kilobayt olarsa. İndi gələk mən buranı yazıram. 20 səhifə, 20 səhifə vurulsun. Hər birində ayrı-ayrılıqda nə var? X simvol üstə gələk 30 kilobaytlıq şəkil. Düzdürmü uşaqlar? Ümumi hamısı 800 kilobayt olar? Yoxsa yox? Evet. Aha. İstəsəniz burada 20 səhifədən hamısından şəkli də ayırıb çıxa bilərəm. Gəlin ən yaxşısı odur. Hər birində 30 kilobaytlıq mənim şəklim varsa 20-ni 30-a vursam neçə eləyəcək? 60 kilobayt eləyər. Yox, 60 nə idi? 600. 600 kilobayt. 20-ni vurdum. Bak 20 səhifədəki 30 hər birində 30 kilobaytlıq şəkil var idi. Vurdum 30-a, bu da elədi 600 kilobayt. 600 kilobayt. Deməli mən buradan yazıram. 20 səhifəm vurulsun x simvol. X simvol bərabərdir. 800-dən də 600 çıxsam 200 kilobayt qalar mı yerdə uşaqlar? Hə? İndi bu kilobaytımı da bayta keçirmək üçün 2 üstü 10'a vuraram. 2 üstü 10'a vuraram. X'in bərabərdir. 200 vurulsun 2 üstü 10 bölünsün 20'ye.
İxtisar getdi, burada qaldı 10. 5 vurusun, 2 üstü 11 eləyər. Və yaxud da 1024-ün yanına 0 atıram. İlə ən yaxşısı odur. Bərabərdir 1024, yanına da 1 0 atıram. Başa düşə bildik yoxsa yox? Bəli, məndən 22 başqa. 1040. 10.200'dür. Bunu başa düştü yoksa yok. Zehra başa düştü. Ben başa düştüm. Aha, Selma. Nihat Bəsya. Bəli. Əla. Bak, bir daha təkrar edirəm. Ümumi həcmi 800 vermişdi. Hər səhifədə 30 kilobayt olduğuna görə 20 səhifəni 20-ni vurdum 30-a elədi 600 kilobayt. 800-dən 600-ü çıxdım, yerdə qaldı 200. Deməli bu 200 kilobaytlıq mənim mətnim var imiş. Onu da hesabladım, aldım 10.240 dənə simvol. Daha sonra ola bilər ki, vaxt bitər. O zaman təkrar özüm link atacağım ki, bu hissə bitsin deyə. Yaxşı, tez dağılışmayın. Bu hissəni burada Oldu bitirəcəyik sonra. Ya, olsun, eyib yox, yarım saat artıq keçər. Yoldaşlar, sürətli olun biraz. 23 23 sual. var. Neçə xor dediniz, eşitmədim. 20. 20. Aha. Bu yazılır, yazılır. Hemen 20 yok, açtım 21. Bir de ikisini de çekerim. İkisini bir arada izah edeyim. Akra-kadabra sözünün kodlaşdırılabileceği en minimal əlifbada bir simvol yaddaşda ne kadar yer tutur? Bu tipli misallarda uşaqlar her hərfdən bir dənəsini götürürsünüz. Sanki sizə deyir diye simvolluq. Bak, o tipli misaldır. Siz özünüzden bir dənə əlifba tərtib edəcəksiniz. Sanki bak, divara vurulmuş bir əlifba lövhəsi var. Bir dənə böyük A yazdım. A'dan bir dənə. Bir, B, R, kiçik A, C, D. A'dan daha götürmüşəm deyə ehtiyac yoxdur. A'dan götürmüşəm, B'dan da götürmüşəm, R'dan götürmüşəm, hə? Götürmüşəm. Deməli, hər hərfdən bir dənəsini götürürəm. Böyük və kiçikdən də ayrı-ayrı hərəsindən bir dənə. Baxdım ki, bu əlifbadan içində nə hərf var? 1, 2, 3, 4, 5, 6. Sanki 6 Bunu da 200 simvollu əlifbada. ifadeler arasında koydum. Bəli, 6 simvollu əlifbada bir simvol yaddaşda nə qədər yer tutar? 6 2-nin qüvvətində yoxdur, amma 2-nin qüvvətləri arasında var. 2 üstü 2 200 2 ilə ile 200 4. 3'ün 3'ünü arasında. 3. Aha. Burada da deməli yaddaşda 3 bit yer tutacaq. En her zaman Yanımda bittir. A'dan iki tane hadi ya. Bir A'da bir balaca. Şimdi götürmüyorum. Götürməmişəm. Bak kızım. Bir dənə böyük A, bir dənə de kiçik A. Götürməmişik. Götürmüşü. Yani demek o ki yani A'da A iki tane de fərqi vardı. Yani Elbette. bir böyük bir Böyükten ayrı götürürüm, kiçikten ayrı götürürüm. Eğer aha. büyük B'de verilseydi, onu da ayrıca götürerdim. Aa, neden bir tane Ha, yok. Bir, bu arada bir şey de diyeyim. Hatta bir tane götürseydim de yine 3 bitiydi. Ama olur ki bir de görsem, ama kayda olarak götürmezsem. Burada mesela diyeceğim ben size. Unuttum. Ha, bak böyle başa düşünün. Azerbaycan alfabesinde 32 harf var. Ama A harfinden bir tane olsa da salam sözünde A harfinden 2 tanedir. Bu demektir ki biz dəftərə yazanda A'nın birini yazacağıq, birini yazmayacağıq ki, daha bir dəfə işarə eləmişəm, yox. Əlifba başqa şeydir, yaddaşda tutulan yer tamamilə başqa şeydir. Bu kodlaşdırılabiləcəyi minimal bitdir. Yəni hər hərf yaddaşda 3 bit yer tutacaq. İndi deyir ki, Mənim səsim normal gəlmir. Mənim səsim qırıq qırıq gəlir.
Dedim ki, hər hərf yaddaşda. Deməli dedim ki, Azərbaycan əlifbasında, 32 hərf olsa da, salam sözü A hərfindən iki yerdə istifadə olunur. İki yerdə istifadə olunur. Demək ki, simvolun yaddaşda tutduğu yer başqa şeydir. Hər simvol kompüterin yaddaşında tutduğu yer tamamilə başqa bir şeydir. Yəni, salam sözü kompüterin yaddaşında başqa bir yer tutur. Bir simvolun isə yaddaşda tutduğu yer tamamilə başqa bir şeydir. İndi mən də özümdən bir dənə əlifbanı tərtib elədim. Hər hərfdən bir dənə götürdüm. Oldu 6 dənə simvol. Yəni, demək istəyir ki, 6 simvollu əlifbada bir simvol yaddaşda neçə bit yer tutar. Bit dediyi üçün, baxın, bit dediyi üçün biz ikinin qüvvətləri arasına qoyduq. Bit dediyi üçün. O zaman 6-nı ikinin qüvvətləri arasına qoydum, elədi 3 bit. Yəni, bir simvolum, hər bir hərfim, nöqtəm, virgülüm, nə bilim, nə verilibsə də yaddaşda 3 bit yer tutmuş olacaq. Oldu, B bəndim. 21-də isə deyir ki, eyni sözü verib, deyir, abrakadabra söz, abracadabra sözünün kodlaşdırıla biləcəyi ən minimal əlifbanın gücünü tap. Mən tapmışdım ki, bir simvolun yaddaşda tutulur. Əlifbanın gücü 2 üstü n düsturu ilə hesablanır. Düzdür mü? Mən 2 üstü n-dən n-i tapmışam, gətirib qoyuram yerinə. Oldu 2 üstü 3, yəni 8. Aydındır? Bəli. Bəli. Yaxşı, sonra? Biraz sürətli ola. 28. 28. Altı kilobit saniyə sürətlə işləyən modem müəyyən bir məlumatı ötürmək üçün 10 saniyə vaxt sərf etmişdir. Həmin informasiyanın 64 simvollu əlifbada kodlaşdırıldığını bilərək məlumatın neçə simvol olduğunu müəyyən edir. İlk öncə mən tapım görüm ki, ümumi həcmin nə qədərdir. Və baxıram, yazıb ki, burada 6 kilobit bir saniyədə, yəni saniyədə 6 kilobit ötürürsə və bu, necə deyim, modem 10 saniyə dayanmadan işləyib, 10 saniyə. Baxaq görək, neçə kilobit informasiyanı ötürüb, 10 saniyə. 10 saniyədə də x yazaram. Buradan da x-in bərabər olarmı 60 kilobitə? Hə, uşaqlar? Bəli. Oldu 60 kilobit. Deməli, mənim ümmətinin nəyimişsə həcmi? 60 kilobitiymiş həcim. Və 10 saniyə davam edir. Daha sonra deyir ki, həmin informasiya 64 simvollu əlifbada kodlaşdırılmışdır. 64 simvollu. Harda simvollu, simvolluq demişdim var idisə, yenə də əlifbanın gücü düsturu. 2 üstü n düsturundan istifadə edəcəm. 64 2 üstü 6-dır. Məsələdə 6 biti işlədəcəm. Düsturumuz var idi. Simvol sayı vurulsun bir simvolun yaddaşda tutduğu yer. Bərabərdir həcm. Simvol sayımı bilmirəm, yenə də sim kimi yazıram. Vurulsun. Bir simvolum yaddaşda nə qədər yer tutdu? 64 simvollu dedi. 6 bit. Bərabərdir həcmin də 60 kilobit. Bitdən də kilobitə keçmək üçün vuraram 2 üstü 10-a. Qaydadır. Bitdən kilobitə keçmək üçün vurdum 2 üstü 10-a. Buradan da sim bərabər olacaq, yəni simvol. 60 vurulsun 2 üstü 10, bölünsün 6-ya. Bunları ixtisar aparsam, burada qalar 10. Onun da içərisində bir dənə, onu da necə yazaram? 10 vurulsun 2 üstü 10 kimi, onu da yazacağım. 5 vurulsun 2 kimi yazaram da. Bu da eləyər mənə 5 vurulsun 2 üstü 11. 2 üstü 11, 2048. 2048, 5 vurulsun 2 üstü 11. Bu cür yoxdursa, D variantı var da uşaqlar, bax bu cür saxlayın. 10 vurulsun 2 üstü 10, yəni 1024 vurulsun 10, bu da eləyəcək. Bu nə idi yazdım? 10.240 dənə simvol, cavab olacaq D variantı.
Aydın oldu. Bəli. Daha sonra. 30. sual. 30. sual. 10 mega, 100 megabaytlık yaddaş kurusunda 60 kilobaytlık neçə fayl saxlamaq olar? Zəhra 60 kilobaytı qızım megabayta keçirdərəm. 100'ü de bölərəm ona. Qoy yazaq görək. Sanki bak bir dənə misal niyə belə yalan çıxmışdı? Eyv yox. Bu 60'dır. Bilək. 100 megabaytlık yaddaş qurusu. Sanki bak sənin bir dənə yaddaş qurun var. Məsələn flash kartın var. Bu 100 megabayt yaddaşda yer tutur. Flash kartın. Bir 60 kilobaytlı neçə faili saxlamaq olar? 60 kilobaytlıq neçə faili saxlamaq olar? Mən ilk öncə 60 kilobaytı qurulsunda 60 kilobaytlıq 60 kilobaytı keçirdərəm megabayta vuraram 1020 yox kilobaytdan megabayta keçirdəndə böləcəm. Böləcəm 1024-ə. 1024-ə. 60-ı 1024-ə bölün görüm kalkulyatorda ay bala. Bir tane zahmet olmasa bölün. Altmışı bin 24'e bölün görün. 0 tam Bölünmüş. %5 eliyor. Tamam değil benim. Sıfır tam %5. Ben. Ha, sıfır tam %5 megabayt. Bakın 60 kilobayttan megabayta geçtim. Bayttan bayta geçmeye ihtiyacı yok idi. Kilodan megaya geçenler neyini yedi? Bölürdü 300 tona. Yani 1024'e. Ben de 60'ı böldüm 1024'e. Elədi 0 tam onda 5 megabayt. 0 tam onda 5 megabayt. İndi deyir ki, sənin faylının həcmi bu qədərdir. 100 megabaytlıq diskə bundan neçə dəfə nədir, saxlaya bilərsən? Neçə dəfə? 100'ü bölün 0 tam %5'e. 100'ü bölsem 0 tam %5'e. Ne çeliyer? Kimin? 2000. Ben. 0 tam %5'e. 2000 eliyor, 200 eliyor. Yok, nolu onda 5 idi, 2000. Bunu dəqiq 0 tam onda 5 idi bu. %5 idi bu ədəd. Tam bölüm 0 tam %5'ten sonra ne kadar verirdi? Yəni tamı var idi da yanında belə çıxır ki, düzdür. He vardı. Hə, qayda olaraq ama belədir. 0,5 megabayt idisə, bunda burada ya ölçü vahidində səhvlik var, ya da ki biz ölçünü böləndə 0'dan onda 5, %5 almamalıydı. Mənim telefonumda zarafkası kurtarmadı. Vahid altılmalı. Alıyor. Hep tutan altılmalı. Yani yuvarlaklaştıranda 0 tam Vahid bu 6 eliyor. axırında rəqəm 6 olmalıdır. Çünki axırında rəqəmlərin sayı toplamında bir vahid artır. Həmin Başa düşdüm. 0,6 elədi onda. ədəd. Bəli. Qoymuş kalkulyatorunda hesabını. Onu da hesaplayalım. Özüm hesab edin. Bir dən gözlüyüm. Kalkulyatör. Sıfır tam %6. Gel hiç on eləmiyə, yüzü vuraram 1024-ə. Bu 2 kilobaytı keçirdim. Valla ben niye bunu burada böldüm ki? Yaxşı uşaqlar, kilobaytı olduğu kimi saxlayıram. Bu diskimin həcmini dəyişəcəm o zaman. Diskimizin həcmini dəyişirəm. Yazıram 100 megabayttan keçəcəm kilobaytı. Megadan kiloya keçəndə 1024-ə vuracağım da düzdür. Bu da eləyəcək. Yanında 2 dənə 0. Deyir ümumi həcmi olan bu qədər megabaytlı
bir sanki flash kartınız var. Megabayt yok, özür istedim. Kilobaytlık bir flash kartınız var. Bir 60 kilobaytlıktan bundan neçə dəfə yerləşər? İndi bu həcmi də böləcəyi 60-a. Görək cavab neçə eləyəcək? Bölünsün. O nə çox ki. Silək. Bölünsün 60. Cevap verilib. 1706 dəfə yazmaq olar. Cevap yer var yani. İndi deyə bilərsiniz ki, ay müəllim, niyə 1706 yazdıq, 1707-ni götürmədik? Baxın, indi gəlin uşaqlar. 1706-nı vurun 60-a. Zəhmət olmasa bir nəfər vursun, xahiş edirəm. 1706-nı da 60-a vurun. 1707-ni də 60-a vurun. 1706'ın 60'a vuranda ne çelir? 2360 2 mi? 102 mi? Ha, 100, 43 260. 1707'ini vur görüm. 360 nedir? Ne kadar? 1200 360. Aha, 1200, 300, yok 100, 102 360. Ha, 102 360. 102 360. 102 360. 102 360 da 102 420. düz bölmemişiz de dedim ne oldu bunun cevabının ikisi değil ne oldu ki? Ay sağ ol. 102 400'ü keçməlidir çünkü. 420. Niye dedim bu farkı? Bakın 102 260 bu fayla sığar. 102 nədir 102.400'e yoxsa 102.420 sığar. Deməli 102.260 sığar. Ona görə də kiçik olan hissəni götürəcəyik. Yəni tamlı nə qədər olsa da böyük olmayacaq. Deməli biz götürəcəyik 1706. Başa düşə bildiniz niyədir? Bir misalda nə qədər dayandıq. Yanıltmaca döndü ki. Başa düşə bildi yoxsa düşə bilmədi? Ben Burada başa megabayta keçirən hissəni sildim. Nə oldu? Deməli baxdıq ki, kilodan megaya yox. Kilodan megaya keçə bilmədik. O zaman megadan kiloya keçdik. Yəni faylımızın, flash kartımızın həcmini kilobayta keçirdik. Aldı 102.400 kilobayt. Daha sonra 102.400 kilobaytı böldük 60'a. Böldük 60'a. Aldıq 1706 tam nə qədər? Ya mən 1706-nı götürməliyəm, ya 1707-ni. Hər ikisini də 60-a vuranda baxıram ki, biri flash kartın həcmindən kiçik olur. Yəni 102.260. Biri isə mənim flash kartımın həcmindən 102.420. 20 kilobayt artıq olur. Mən 1200-400-ümü yazdım, bəs 20 kilobayt ara yazdım. Ona görə də böyük olanı götürməyəcəyik. Həmişə kiçik olan variantı götürəcəyik. Aydındır Zəhra? Vermem aydındı. Ama Tamam. yuvarlalaştırıp bir şey götürmüştüm. Bir boyu 10 kilo. Ha. Onu da serpenmiştim. Tamam. Sonra ne kalıyor? Daha sonra 40. soru. 35. Her bir şagird hakkında olan şəxsi iş jurnalı 384 sayfadan ibarətdir. Sayfa satır məsələsi de Nihat. Burada ne var ki? 380 her birin vur birbirine. 64, o da vurulsun 32. İnformasiya 1024 simvollu əlifbada kodlaşdırılmış. 1024 simvollu, demişdim hardallığı varsa. Deməli o da vurulsun 10 bit.
1024 2 üstü 10'du. 310 kimi 10 onu bit. götürdüm. 10 bit. O da beraberdir 300 megabayta. 300 megabayta. Ve menden şarjı hakkında məlumat. Neçə şarjı? Bir dənə də əlavə şarjı da vururam. 300 megabaytı. Baxıram ki, bərabərliyimin solu bitdi. Sağı isə megadır. Bunu da 2 üstü 23'e vuraram ki, hər iki tərəf eyni olsun. İndi 384'ü. Yazaram 3 vurusun 2 üstü 7 kimi. 3 vurusun 2 üstü 7. 2 üstü 6. 2 üstü 5. Bunu da 2 üstü 1 vurusun 5 kimi yazaram. Megabaytla hesablamışdı. Aha. Buradan da şagirdim bərabərdir. 300 vurusun 2 üstü 23 bölünsün. 3 vurusun 5, 7, 6, 13, 5, 18, bir de geldim 19. 2 üstü 19. İxtisar apardım bunları. Yerde ne kalacak? 2 üstü 4 kaldı burada. 300 ile de 300 ile de bunlar 15 ixtisar geçse neçə qalacaq? 20. Düz dedim mi Aybala? 20 qaldı mı yuxarıda da? Burada da 20'ni de 16'ya vuranda eləyəcək 320. 320. Şagirdim sayı nə qədərdi? 320. İxtisarda görən səhv edilmədi. 24. 15 ilə də 300 ixtisar etdi. Yuxarıda qaldı 20. Düz hesab olmuşum. Aydındır. Səhifənin sətir vurusun simvol, vurusun bir simvolumun yaddaşda tutduğu yer. Diqqətli olmalısınız. Hər bir verdiyim açar sözlərdə diqqətli olun. Yatmayın. Bir misalı vermişiksə, bu o demək deyir ki, həmin testi işlədiyimiz müddətdə keçərlidir. Sonra onu unudursun. Belə misalları gərəksiz göz yumulu həll edəsiniz. Daha sonra biraz sürətli ola. Grifinlo. 40-cı sual. 40-cı sualın hətta videosunu da çəkib YouTube'a yerləşdirmişəm ki, bu sualı o qədər istəyirlər ki. 40-cı sual. A4 ölçülü bir səhifəli sənəddə 32 sətir, hər sətirdə 64 simvol var. Sənəd skaner vasitəsilə 2512 DPI icazə ilə kompüterə monoxrom raster qrafik təsvir kimi daxil edilərsə, kompüterin yaddaşına neçə kilobayt yer tutar? Daha sonra mənə A4 vərəq deyib, bayaqlarda biz nə dedik? Şəkil kimi dedik. Yəni sanki bir tərəfim 21'in 59'adır, digər tərəfim də 27'nin 94'ədir. Hər birini ayrı-ayrılıqda 2 tam %54'ə bölürəm. Yazıram 21 tam %59 bölünsün 2 tam %54. Səhv eləmirəmsə 8 tam onda 5 eləyir. Bir dənə baxın görün düz elədim, yoxsa yox. 21,59'u bölün 2 tam %54'ə. Daha sonra 27 tam %94'ü de bölürüm yine 2 tam %54'e. Bir düğümüm 2 tam %54'dü diye bölürüm. Bu da eləməlidir 11. Bir dənə baxın inşallah kalkulyatorda bölün görüm sürətli. Uşaqlar yatıb, nə vecdər? Versin 21 tam %59'u görürüm. Mən səsim Birincide sizə gəlmir ki, 3 tam düzdür. cavab verirsiniz. Birincide 8 tam onda 5 eləyir. İkincide de İkisinde 11. 11 eləyir. Allah Ha. yeni öz yaddaşıma versin. 3 daha da 8 nəfərsiz hərəniz bir dənəsini hesablayıb deyə bilmirsiniz. Elədi 8 tam Bir onda 5. nəfər hesablayırdı diye mən gözlədim o diğer ama Hər birini ayrı-ayrılıqda da dedim DPI-ya vuracağım. 512 vurulsun. O birisini de takmıştım 11. 11'i de tekrar 512 DPI-ya vururam. Ve mənə yazmıştı ki monokrom. Monokrom geçe bitti Nihat. Bir. Bir bit. Vurulsun bir bit. Ve cevabı kilobaytla istediğine göre bitten kilobayta 2 üstü 13'e bölerim. 2 üstü 9, 2 üstü 9. 2 üstü 18. İxtisar geçsə qalacaq 2 üstü 5, yəni 32. 32-ni 8 onda 5 vurulsun 11 vurulsun 32. Qoyun vurun görmürdüm.
8 tamam da 5 vurulsun 11, o da vurulsun neçeydi? Neçeydi olursa vurulsun 32. Aldım 2.992 kilobay. Aldım cevabım 2.992 kilobay. Bu benim şəklim idi. Daha sonra yazmıştı ki, bir sayfəlik sənəddə sayfa sayım ne kadar idi? Bir dənə. 32 sətir, vurulsun 32. O da vurulsun 64 simvol. Ve heç bir kodlaşdırmanın adını çekmediğine göre demeli 1 bay. Bayt'dan da kilobayta geçende 2 üstü 10'a bölürəm. 2 üstü 5, 2 üstü 6. İxtisar gedende kaldı neçə? 2 kilobayt. 2.992'nin üstüne 2 gelsek, eləyəcək 2.994 kilobayt. Doğru cevab olacaq A variantı. Aydındır. Bəli. Daha sonra Aydın. bakın. Mende. Sende yoxdur. Digərləri. Ha, mesela 41 tipli de bakın artık özü 2 tam %54'e bölüb. Sənə düyümlə artık hesablayıb. Deməli onu bu neydi? Onu ayrıca ki DPI'ya vuracaksınız. Sonra növbəti ədədi də ayrıca DPI'ya vuracaksınız. Kompüter kurutmuş, dayanmadan işlədiyinə görə artıq yazdıq çöküb. Neçə, səhifə neçədə idi bilmədim, baxaq görək. 36. Hə, 41-ci sualda baxın. Dedim ki, bak burada artık 10 düyümü, 20 düyümü öz ayrı-ayrılıqda verir. Demek onu ayrıca bir defa 1024'e vuracaksınız. 20'ni de ayrıca 1024'e. Sonra haykale dediğine göre 16 bitti de haykale düzdü. 10 vurulsun 1024, o da vurulsun 20 vurulsun 1024, o da vurulsun 16 bit. Bitten de megabaytı geçen de 223'e bölersiz cevap alarsın. Aydındır. Bəli. Ben anlaydım. Daha sonra Yok ben. 39'da da yine de hemsinin. Bakın santimetreden verilir. Demek her birini ayrı ayrılıkta Düymesiyle, sana neçeye böleceğim? düymesiyle biraz. Ay yaşa. Her Tam yüzü. birini ayrı ayrı. 2 tam 154'e bölerim. Alarım cevapları. Onu da sonra DFY'ya vururuz aldığımız Aha cevabı. RGB nerede Düğme. bunlar? Nihat RGB nerede? Almanca. RGB nerede? 32 bit. 24 bit. Demiştim Eton ve 24. yadınızdan çıksa 3 tane harfti, 3 tane 8'in 24. 32 bit olan hansıydı? Semiye Bildim, bildim. kaydı. Yatta kalar. Bel. Ben. Aha. Biz sizinle modelleştirmeni defterin bakın. Modelleştirmen keçmişti. Yok. Hey. Geçmemiş.